Sizden artıklarınızı xayiş edirəm, yoldaş prezident. Buna neçə dəfə təkrarlanmaq. Mən bu haqq hesabını demişəm sizə. İcra hakimiyyətində bir günə deyil, neçə müraciətə getmişəm. Orada ərzəm də var. Gedəndə deyir, nədir, nəyə gəlmişsən? Kanalımıza müraciət edən Biləsuvar rayon 3 saylı qəsəbədə yaşayan Xalidə Məmmədova bildirir ki, onun evinin döşəməsi çürüyüb, zirzəmisindən evə müxtəlif həşəratlar girir, hətta ilan belə. Şikayətçi əlavə edir ki, o bununla bağlı dəfələrlə rayon icra hakimiyyətinə müraciət edib, lakin ona məhəl qoyulmayıb. Maddi vəziyyəti ağır olan vətəndaş kanalımız vasitəsilə ölkə başçısı İlham Əliyevə və aidiyyəti qurumlara müraciət edərək yardım edilməsini xahiş edir. Biləsuvar rayonunun Torpanda məskunlaşan 3 nömrəli qəsəbədə 27 nömrəli evdə yaşayıram. Başladım, o qədər təsəbirsiz olmuşam, necə danışa bilmirəm. İcra hakimiyyətində bir günə deyil, neçə müraciətə getmişəm, orada ərzəm də var. Gedəndə deyir, nədir, nəyə gəlmişsən? Allaha nədək, inana inansa, inanmayanda Allaha bilsin. O gün yenə də yıxılmışam, bir tərəfdə nə qolum qalıb, nə qılçam qalıb. Bəlkə 3 ilə 4 ilə qayıtmadım, bu sınıf olun içində yaşayacağım. Yoldaş prezident, səndən artıq dərzi xahiş edirəm. İcra hakimiyyətində xəbərdarlıq eləyin ki, gəlsin mən 4 otaqlı evimin 4-ünlə polu sürüyüb tökülüb içində, milli zatı hamısı. Mənim nəvələrim hamısı didərgin düşübdür, bir cəzi gəlb evim içində yaşaya bilmirlər. Mən də təhcə ora bura gedirəm, tərpəndən düşürəm polun içində. Sağ qurbanım, bu nə peşiyə, qulluq edirəm, mənim başım çıxmış, gedəndə də adamın ağzına vurur qayıdır. Sizə təcrüb xahiş edirəm, gəl özünüz gözünüzlə bu otağı görməsəniz, heç vədə inanmazsınız. Siz at verirəm Allaha, nümayəndə göndər, gəlsin mənim evimin dolaşımı şəraitinə baxsın. Görsün bu ev barbat gündədir, yaşamaq olmur, yayda yazda, o Allah, ilanlar məliyir. O günə baxam görəm polun altında, düşmüşəm polun içinə, baxam görəm içində ilan meyid var, ilan ölüsü, həbə ölüsə içində quruyubdur, səni başa dönüm. Artıq təcrübəsizə xahiş edirəm ki, bizə bir köməkliyəm. Mən xəcələt çəkirəm, sizin nə təriyyəsiz mən bilmirəm. İcra hakimiyyəti iş vecinə də deyər. Adı poli yazır, adı bizim olur, adı özümün olur. Qazandın hamısı qoyur cimlə, şəhərdə neçə yerdə ev eki var, villa. Sələ ki, bax bura nə təhər düşdüm sənə, bax bax bura. Nə təhər düşdüm, nə qolum qazı. Deyə o gün baxan görə burada ilan meydi var. Allah təala başına gəlsin. Hamza, sınıf sınıflar çöpülür içinə. Deyə bax, burdan gəzmək olur. Neçə dəfə sizə müraciət eləmişəm. İcra hakimiyyəti, bunu görün, ölün yerə girin. Bax, deyə şifanel. Sənin ömrün kəssin bu şifanel. Deyə bərdə nəni. Şifaneli tərpədə bilmirik.